Zaraz. Ukrayna prezidenti Volodimir Zelenski Finlandiya və Niderland səfərinə yekunlaşdırıb. O, görüşlərdən sonra müsbət nəticələrin əldə olunduğunu açıqlayıb. Stad. Mən məmnuniyyətlə demək istəyirəm ki, Helsinki və Haqq görüşlərindən sonra bizim əskərlərimiz üçün quru da, havada və dənizdə hüjri silah sursatımız var. Tərəfdaşlara təşəkkür edirəm. Bu əhəmiyyətli bir möhkəmləndirmədir. NATO və Avropa İttifaqı ilə həmrəylik çərçivəsində çox irəlləyişimiz var. Biz Rusiyanın dövlətimizə qarşı təcavüzə görə məsuliyyət daşıması ilə bağlı da böyük irəlləyiş əldə etmişik. Statın sonu. Qeyd edək ki, Vladimir Zelinski mayın üçündə Finlandiyaya, ardından isə Niderlanda səfər edib.